inkişaf baxımından oğlan və qızlar arasında fərqlərin olacağı deyilsə də, bu o qədər də böyük deyil. Məsələn, 3 yaşına çatmış hər hansı uşağın nitqində problem varsa, bunu cinsiyyətlə əlaqələndirə bilmərik. Oğlan uşağıdır, nitqi düzələr deyə belə bir qayda yoxdur. Ona görə hər hansı bir problem varsa, mütəxəssisə müraciət etməkdə fayda vardır.